Bel yırtığının müxtəlif səbəbləri ola bilər. Bunlardan ən əsası ağır iş rejimində çalışmaq, kalsium çatışmazlığı, aniden edilən hərəkətlər və s. misal göstərmək olar. Bəs bunun həll yolu nədir? Gəlin pasientimizin aldığı nəticəni öz dilində dinləyək. Bəli, Ceyhun müəllim, mən belimdə 7 mm yırtıq var idi. Onu da mən bilmirdim, getdim həkimlərə. Həkimlər məni müayinə edəndən sonra dedi ki, sənin belində 7 mm yırtıq var, ona görə də sənin ayaqların işləmir, yeriyə bilmirsən. Sənə əməliyyat lazımdır. Mən də əməliyyata razı olmadım, gəldim evə, evdə də şirkətin paylaşımlarına rast gəldim. O şirkətin paylaşımına rast gələndən sonra həmin şirkətə gəldim. Məni mütəxəssis qəbul elədi, müayinə eləyəndən sonra mənə məhsullar yazdı, 21 günə sağaldım. Halbuki mən elə bilirdim ki, bir məhsulla sağalacam. 3 mərhələdə istədiyim nəticəni aldım. Hal-hazırda da həmin məhsullardan istifadə edirəm. İnanın Ceyhun bəy, heç gəzə bilmirdim mən, addım ata bilmirdim. İndi şükür olsun Allaha, yeriyirəm, öz işimi görürəm, gəzirəm, dolanıram. Mənim kimi bel yırtığından əziyyət çəkən insanlara tövsiyəm budur ki, TN şirkətinin məhsullarından istifadə edəsin. Siz də bu nəticəni əldə edə bilərsiniz. Sadəcə bu prosedur hər kəsə görə dəyişir. Bunun üçün konsultasiya proqramımıza yazılmamız mütləqdir.